Baskın əmri gəldi. Bütün rabitə əlaqələri dayandı, baskın əmri gəldi ki, girdiyi baskına. Haradasa 30-40 nəfər, 200 nəfəri taborun üstündə baskına. 4-5 qrup girdiyi baskına, ermənin üstündə. Biz baskına girəndə, ermənilər qaçanda qışqırıb deyirdi ki, nə oldu Paşinyan? Xoş gəlmişsiniz Şamo. Çox sağ olun, təşəkkür. Şamo İbadov, döyüşlərdə ləqəbi var idi İbad. İbad, bəli. İbad ləqəbi bizim 92-ci ilin döyüşlərində olan kəşfiyyatçı İbaddan götürmüşəm. Yəqin ki, haqqını halal edir. Uşaqlar da elə İbadov olmağıma görə İbad çağırırlar. Elə o vaxtdan da İbad qaldı. Xüsusi təyinatlı briqadanın könüllü 7 nəfərindən birisiniz. Kəşfiyyatçılardan, bəli. Aha. 7 könüllü kəşfiyyatçıdan biriyəm. Necə oldu getdiniz? Lerikdən gəlmişdim, bəli. Lerikdənəm. Lerikin özündən siz? Bəli, Lerikin özündənəm. Lerikin kəndindənəm, lakin özündə, iş yerim özündədir. Hansı kənd? Ambişəndi. Lerikin Ambişəndindən. Seçildi, xüsusi təyinatlı briqadaya getdik. Xüsusi təyinatlı, yəni kəşfiyyat briqadasına getdik, xüsusi təyinatlı bölüydə. Biz döyüşə girənə qədər artıq hadrut tərəflər alınmışdı. Şuşanın haradasa 2 dənə ya da 3 dənə kəndi də alınmışdı. Lakin Şuşanın kəndlərinə çatdıq oktyabrın 31-i haradasa. Meşədə gecələdik, səhərsi çıxdıq yola. 2 gün yolda olduq. Şuşanın kəndlərinə çatanda artıq bizim maşın kolonunu vurmağa başladılar. Birinci maşın kolonunu vuranda ən başda oturan əskərin elə bir ki, portdan qəlpə gəldi. Maşını tutmadı, biraz uzağa düşdü. Qəlpə gəldi, uşaqlardan birinin dizini götürdü. Ondan sonra dayanmadıq, sürücülərimiz sağ olsun, Uralları BMW kimi sürürdülər. Gəldik, Topxana meşəsi bilirsiniz, 92-ci ildə də qızğın döyüşlər olan yerdir, bəli. Topxana meşəsi. Çox şəhidlərimiz olub orada, Allah hamısına rəhmət eləsin. Amin. Topxana meşəsinə düşməmiş bir dərin kanyon var, haradasa 500 metr olar dərinliyi. Düz belə kanyondan aşağı düşürsən, biz kanyondan aşağı düşəndə xüsusi təyinatlıların yuxarıdan xüsusi təyinatlıların qrupları düşürdü aşağı. Artıq onlar bir təfil dəyişirdiyi də təfil verirlər. Həmən onların orada şəhidləri, yaralıları var idi. Öz şəhidlərini, yaralılarını oradan salırdılar. Demək olar ki, yəni o yüksək ildən düşəndə çox su taqətdən düşmüşdü. Orada köməkləşdi, şəhidləri, yaralıları təxliyə elədi, yaralıları çıxartdıq, şəhidləri köməklədi, qaldırdıq. Sonra həmən cığırdan qalxanda... Xüsusi təyinatlıların yaralıların deyirsiniz? Bəli, xüsusi təyinatlıların yaralıların şəhidlərimiz də vardı, onları köməklədi, qaldırdıq. Elə bil ki, biz girmişik, sağ tərəfimiz, sol tərəfimiz düşməndi hamısı. Yəni, hələ Şuşaya girilməyib, daş altına da girilməyib. 2-3 saata qalxdıq. Meşəyə çatanda ora kiçik bir yerdir, haradasa futbol stadionu qədər olar. Meşəli idi, meşəliyin içində hər yer ağac köküdür. Orada ağacların kökü də elədir ki, elə bir ki, ağaclar çox sıxdır, köklər bir-birinə birləşir. Onu qazmaq olmur. Hər ağacın dibində biraz belə yer açdı, orada mövqeyləndi. Saat 11 radələrində başladı. Düşmən də bizim orada olduğumuzu bilir. Bizim ağır silahlarımız sadəcə, tank əleyinə qumbar atanımıza bir də F1-lərimiz var. Minamyotdan ölmək istəmirsən. Niyə? Bir var açıq döyüşdə, üzbəüz döyüşəsən, gülləyə arasında öləsən. Bir də var ki, düşmən uzaqdadır. Sən düşməni görmürsən, amma o səni görür, atır sənə. Sən onu görməmiş ölürsən. Yəni siz bilirsiniz ki, siz üzbəüz döyüşdə heç vaxt ölmərsiniz. Üzbəüz döyüşdə bizi öldürmək asan deyildi. Üzbəüz döyüşdə, bizlə üzbəüz döyüşə girməyə cəsarət eləmirdilər. Bilmirsən, minamyot hara düşəcək. Gözləyirsən ki, hər an, hər saniyə düz yanıva düşə bilər, üstüvə düşə bilər. Oturmuşsan, səngərin içində oturmuşsan, görürsən ki, döyüş yoldaşın artıq yaralıdır. Özvə sığışdıra bilmirsən ki, mən çıxıb birdən öləcəm. Yəni, canından qorxmursan ki, birdən öləcəm. Orada artıq ölümü fikirləşmirsən. Azad var idi. Minamyot düz onun yanına düşmüşdü, bronjileti açıb atmışdı qırağa, minamyotun udarından bronjileti açılıb qırağa düşmüşdü. Haradasa bir 3-4 dəqiqə sonra şəhid oldu. Görürdü,
su istəyirdi. Deyirdi ki, su istəyirəm. Belə titriyirdi, soyuğuydu. Öz xəyallarından danışırdı, öz gələcəyindən danışırdı. Qızı var idi, bir qızı var idi. Öz qızından danışırdı. Qızı qalmışdı. O yoldaşlar rəhmətə gedib. Kimisə itirmək istəmirsən. Bilirsən ki, indi yanında su aldığın oğlan, bir yerdə yemək bölüşdüyün oğlan, bir də baxırsan ki, yoxdur yanında. O hissi yaşamaq istəmirsən, barışmaq istəmirsən o hisslə. Onların bizə baskını olanda, onlar bizə yaxınlaşmadılar qorxularından. Haradasa bizdən bir kilometr uzaqda qalıblar, bizə atırlar. Axır moment bizim də sursatımız az idi. Yəni, sursatımızı qənaətlə işlədirdi. F1-ləri açıb hazır saxlamışdıq ki, bura gəlib çatanda birbaşa buraxaq, yəni F1-lərimizi açıb buraxaq, yəni bir dəfəlik yox eləyək onları. Lakin gəlmədilər, yaxınlaşmadılar. Bir kilometr uzaqdan gördülər ki, girə bilməyəcəklər. Biz atış vaxtı, atışma vaxtı Allah-u Əkbər deyib bir dəfəyə atdıq, qorxdular. Gəlmək istəyirdilər, gördülər ki, girə bilməyəcəklər, çəkindilər, girmədilər. Lakin ondan qabaq baskın olmuşdu ora. Bizim də tapşırığımız elə idi ki, axırıncı əskərimizə qədər həmən meşəni saxlamalıydıq, həmən yüksəkliyi saxlamalıydıq. Ən axırıncı əskərə qədər, axırıncı damla qanımıza qədər o meşə qalmalıydı, bizdə olmalıydı. Topxanada. Topxana meşəsinin yüksəkliyi. Ustayanatlarımız gəldi, biz elə bil ki, ermənilərin fikri bizə qarışdı. Biz onların fikrini yayındırdıq. Bizim ustayanatlarımız daş altından girib, qayalıqdan çıxdılar, kestilər düşmən tərəfə. Su gətirmək istəyirəm, heç kimə deməmiş, heç kimdən xəbərsiz. Bulaq var aşağıda, haradasa 150 metr aşağıdadır. Bulaq da belə sıldırımdan aşağıdadır. Sıldırımdan düşürsən, gedirsən bulağa. Orada bizim başqa briqadaların əsgərləri var idi. Elə bil ki, mən düşəndə bulağa yaxın yerdə başqa əsgər var idi, başqa briqadan. İşıq yandırdı. İşıq yandırdı, mən qışqırdım ki, işığı söndür, elə mən sözüm elə, bəlkə də ona çatmamış işığı gördülər. Minamiot atdılar həmən yerə. Üst-üstə minamiot düşdü ora. Mən də yatdım yerə ki, sonra ayağa qalxdım, əskəri çağırdım, gördüm ki, salamatdır. Nəsə, elə oldu ki, uşaqların səsindən təzdən minamiot ora atmağa başladı. Məcbur dala qayıtmalı oldum, yenə qaldıq susuz. Gəldim çatanda, elə bilməyən görəndə uşaqlar su gördülər. Həmən yüksəkliyi qalxdıq. Bir cığır var orada içəri girməyə, həmən cığırdan girdi içəri. Ermənilər bilirsiniz necə mövqeylənib, biz arxadan girmişik, onlar bizi arxadan gözləmir. Bizim arxadan gələcəyimizi bilmirlər. Bütün mövqeyləri qazılıb dərəyə tərəf, özləri də durublar dərəyə tərəf. Xüsusiyyətli qruplarımızla 3 dənə başqa qrupumuz düşdü aşağı. Düşmənə haradasa 15 metr məsafəsinə yaxınlaşdıq. Onlar bizi görmür. Haradasa 15 metr məsafədən danışırlar. Danışıqlarını eşidirik, kofe içirlər, su içirlər. Bir tərəfdə kolonka qoyublar, mahnıya qulaq asırlar, eləyirlər. Yəni, çox rahatdırlar. Mühafizə qoyublar, dərəyə tərəf arxada çox rahat oturublar. Fikirləşmirlər ki, birazdan gedəcəklər. Baskın əmri gəldi. Bütün rabitə əlaqələri dayandı, baskın əmri gəldi ki, girdi baskına. Haradasa 30-40 nəfər, 200 nəfəri taborun üstündə baskına girdi. 30-40 nəfər, 200 nəfərlik? Qalanlarımız ehtiyatda qalıb, bəli, 4-5 qrup girdi baskına, ermənin üstünə. Allah Əkbər deyib gedirdi, onlar Allah güllə atmaq lazım deyil, onlar Allah Əkbər sözünü eşidəndə dəli olurlar. Artıq özlərini itirirlər. O, ürəklə təkbir deyib qabağa gedirsən, həmən o təkbir dediyin vaxt insanın özünə də bir dənə ruh yüksəkliyi gəlir. Artıq orada ölümü fikirləşmirsən. Güllə gəlir, yanından keçir, vecdə deyil. Fikirləşmirsən ki, güllə sənə dəyəcək. Güllədən çəkinmirsən artıq, güllənin üstünə yeriyirsən. Haradasa 3-4 kilometr erməniləri püskürtdü qabağa. Yaralılarımız oldu, şəhidimiz olmalı. Onların sanitarkası nəsir götürdü, bir sanitarkası qaldı bizdə qənimət kimi. Allah and olsun, bəlkə də bir əskərimiz 10 əskərin yerinə döyüşürdü. Biz burdan qışqırırdıq onların üstündə ki, çağırırıq ki, bəs rusca deyirik ki, onlara qaçmayın, gözləyin, döyüşün, qaçmayın. Onlar qaçırlar. Diyanmadılar, qaçdılar. Xeyli getdiyi qabağa. Artıq, bilirsiniz necə ruh yüksəkliyi var? Artıq qorxuruq ki, müharibə qutaracaq. Allah and olsun, orada fikirləşirik ki, müharibə qutarmasın. Çox öldürməmişik. İstəyirik ki, ürəyimizdə
o kadar öldürür ki, hamısını öldürür. Akşam olup ikinci baskına hazırlaşırız. Oran meşeleri bilirsiniz necədir? Orada akşam üstü düşen kimi ora bir tane duman çökür. Sıx bir tane duman çökür. Qaranlıq, sıx duman. Müşahidə apara bilmirsən. Qaranlıqda yeriyirsən, ağaca dəyirsən. Budaq qırılır ayağının altında. Yarpağa dəyir keçirsən, onun şırıltısı artıq eşidilir. Səhərə akşam yatdıq, baskına girən qruplar akşam istirahata keçdilər. Haradasa saat 4-5'e yaxın rasiyanı alaqaya çıxdılar ki, bəs Paşinyan dizlərini atıb yerə. Biz meşədə olanda, haradasa bəlkə də xəbəri birinci, ikinci eşitən insanlardan biri ki, yəni birbaşa orada yayılır ki, çünki biz baskına girəcəkdik axı. Bizə xəbər gəldi ki, artıq baskına girməyin, baskın ləğv olsun, Paşinyan artıq təslim olun, dizlərini atıb yerə. İndi təəssüflənirik ki, bəs müharibə qutardı. Çox təəssüflənirik, həqiqətən. İstəmirik qutarmağını, istəyirik ki, döyüşək. Minamiyot atışı vaxtı travma aldım, ağacın arasına girdim. Uzanmağa yeri yoxdur. Orada qaya ilə ağacın arasına girdim. Silahımı düz yönəltmişəm, düz cığırın gələn tərəfinə. Birdən-birə minamiyot gəldi, oturduğum ağaca dəydi. Ağaca partladı, ağac belə dağıldı üstümə, minamiyotun təzyiqi sıxdı mənə aşağı. Yarım saata yaxın eşitmədim. Təzik vaxtı ağzımızı açıq saxlayırıq ki, elə udarlar olan vaxtı. Təzik qulaqlardan vurub ağzından təzik çıxır çölə, yəni qulaq pərdələrin dağılmır. Tərpənmək istəmirəm, fikirləşirəm ki, artıq ucu tərpənə bilməyəcəm də. Yaralanmışam indi, ağır yaralıyam indi. Tərpənirəm, görürəm ki, yox, tərpənə bilirəm. Belə üstümdən, ağacızadı attım üstümdən, ayağım qalmışdı çöldə. Fikirləşdim ki, ayağımı salım içəri, qəlpə ayağımı götürməsin. Ayağımı içəri salan kimi, haradasa 2-3 saniyənin söhbəti oldu. Ayağımı içəri salan kimi, yekə bir qəlpə gəldi, torpağa girdi ayağımın yanında. Torpağı bir belə yardı, girdi içəri. Topxana meşəsi bilirsiniz necədir, hal-hazırda. Meşədə salamat ağac yoxdur. Torpaq da salamat deyil. Torpağın hər tərəfi yanıb. Heç vaxt onu da bilməyəcəyiniz hansısa bir epizod var orada. Bəli, var. Heç yadınızdan çıxmır o. Bəli, var. Döyüş elə də ağır olmadı. Yəni, necə deyərlər, döyüşə öyrəşmişdik artıq. Amma yadımızda qalan, yadımdan heç vaxt çıxmayacaq bir məqam var. Onu döyüş yoldaşlarımızın hamısına demişəm, hamısı bilir. Daş altına düşəndə yolun qırağında şəhidimiz var idi. Şəhidin üzünü örtməmişdilər, açıq saxlamışdılar bizim şəhidimizin uşaqlar. Bilirsiniz, şəhid necə idi? Çox nur yağırdı üzündən. Mən yəni, ölü saymıram da, şəhidlərimizin heç biri ölü deyil. Onun üzündəki nur heç vaxt yadımdan çıxmır. Bir dənə üzündən nur var idi. Keçəndə qaldım, ona baxdım, uşaqlara da göstərdim. Soruşdum ki, bəs şəhidimizin üzünü niyə örtmürsünüz? Qayıdıb dedilər ki, üzündən nur yağır, nuruna baxırıq. O an heç vaxt yadımdan çıxmır. Həmişə gözümün qabağına gəlir, hər an gözümün qabağına gəlir. Döyüş vaxtı da, baskına getdiyimiz vaxtda, mühafizəyə çıxdığımız vaxtda, Kəlbəzərə girdiyimiz vaxt, Kəlbəzərdən çıxıb Kəlbəzər Laçın yolunu təmizlədiyimiz vaxt, həmişə o şəhidin nuru gəlir gözümün qabağına. O nurda bütün şəhidlərimizin timsalını həmən nurda görürəm. Daş altında hər şeylərin qoyub açmışdılar. Ev, bildiyiniz, evdə girib yaşayırsan, evin içində nə var? Hər şey qalıb evin içində, canını qutarıb çıxıb gedib. Halbuki 92-93-də həmin illərdə Xocalıda bizim məcburi köçkünlərimiz, qaçqınlarımız canlarını qutara bilməmişdilər. Amma onlar canlarını qutardılar. Hamısı yox, bəziləri. Yəni, biz istərdik ki, heç biri canını qutara bilməsin. Şuşada elə oldu ki, bir hissəsi canını qutara bilmədi. Amma öldülər. Elə bil ki, əlinə təsəvvür eləyin, of tüfəngi alıb, əskərin üstünə gəlir ki, göə əskər vuracaq. Mülkü şəxs? Mülkü deyil. Orada mülkülər yaşamırdı. Orada hamı hərbiçilər idi. Orada biz evlərə girəndə mülkü, yəni evə girib mülkü ilə hərbini ayıra bilirsən. Evə girirsən hərbi paltarlar, polis paltarları, sursatlar qalıb,
silah hissələri qalır. İllərlə yəqin ki, qorxu ilə yaşayıblar onlar. Daim, daim onlar qorxu ilə yaşayıb. Bilirsiniz... insan onlar bilir ki, onların deyil. Nə vaxtsa gələcəklər. Cənabali başqalarınızın o sözü var idi ki, nə oldu Paşinyan? O söz fəxir olmuşdu artıq orada. Biz baskına girəndə, ermənilər qaçanda şıqırıb deyirdik ki, nə oldu Paşinyan? Həsrətlə belə baxırdılar, diyana bilmirdilər. Qayıtmaq bəlkə də içlərində var idi, lakin qorxularından qayıda bilmirdilər ki, nəsə cavab versinlər. Nə oldu Paşinyan deyib qışqırıb gedirdi üstlərinə. O şuarlar həmişə dilimizdədir, həmişə xalqın dilindədir. Yəni, şuarlar o deməkdir ki, bu şuarlar onu göstərir ki, millət xalq öz rəhbərinin arxasındadır. Rəhbər də xalqın başında, yəni, möhkəm durub. Yəni, necə deyərlər, onun dediyi kimi olmasın, dəmir yumruq həmişə yerindədir.